Ərlə arvadın münaqişəsi qətillə bitdi. Salyanda ər həyat yoldaşını bıçaqlayaraq öldürdü. 36 yaşlı İlahə Hüseynovanın üzərində bıçaq xəsarətləri olan meydinin yaşadığı evdə aşkar olunması faktı ilə bağlı daxil olmuş məlumat əsasında dərhal polis və prokurorluq əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış keçirilib. Faktla bağlı rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb, müvafiq ekspertizalar təyin edilib. İlkin istintaqla hadisənin qadının əri Salyan rayon sakini 37 yaşlı Nahid Hüseynov tərəfindən ailə münaqişəsi zəminində bıçaqdan istifadə etməklə törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Nahid Hüseynov şübhəli şəxs qismində istintaqa cəlb olunub. Hazırda iş üzrə zəruri və təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir.